Dünya bütün gözəlliyi və əzəməti ilə bir gün öləcək. Güneş ve ulduzlar bütün parlaqlıqlarıyla sönəcək. Dağlar bütün ucalıq və qürurları ilə birgə çökəcəklər. Meşələrin yaşıllıqları od kürəsinə atılmış dəmir kimi yanıb qızaracaq. Belə bir vəziyyətdə İnsan evini su basan qarışqa kimi olacaq və özünü itirmiş halda o tərəf bu tərəfə qaçacaq. Qaçacaq.